Ağstafa rayon icra hakimiyyətinin həbsdə olan sabiq icra başçısı Nizaməddin Quliyevin oğlu Ramal Quliyev prokurorluq orqanlarında yeni təyinat alıb. Baş prokuror Kamran Əliyevin müvafiq əmri ilə sərəncamda olan Ramal Quliyev Quba rayon prokurorunun köməkçisi təyin edilib. Xatırladaq ki, Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları Ağstafa rayon icra hakimiyyətinin binasında əməliyyat keçirib və Nizaməddin Quliyev həbs edilib. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Prezident İlham Əliyev Nizaməddin Quliyevin Ağstafa rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Daha sonra Baş Prokuror Kamran Əliyevin müvafiq əmrinə əsasən Ramal Quliyev Baş Prokurorluğun Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində müstəntiq vəzifəsindən azad edilib. You